cavan, gənc oğlanlara baxırsan, 17 yaşında, 18 yaşında, hələ heç başı daşdan daşa dəyməmiş həvəsdən düşüb. Yəni, siz vətənə, dövlətə, xalqa istənilən vaxt lazımsınız. İstənilən vaxt. Əli ayağı yerində olan sağlam insanın, hətta əlil insanın belə həyatdan küsməyi düzgün bir şey deyil. Yetər ki, sən nəysə öyrənəsən. Bu televiziyalar, ümumiyyətlə, informasiya vasitələri bizim reallıqla uyğunlaşmır. Uşağın beyninə yeridirlər ki, ya sən sложный bir şey öyrənməlisən həddən artıq, məsələn, Fleming kimi pensilin kəşf eləməlisən, ya da ki, o qədər oxumalısan ki, gözün tökülsün. Xeyr, mənim balam, sən adi bir dənə sənət öyrənsən, lüboy sənəti. Məsələn, mən universitetdə oxuya-oxuya, heç universiteti qoyaq qıraq, əlimə 2 manat, 3 manat pul düşəndə gedirdim gənclikdə, maşın sürmə öyrənirdim. Baksovetdə avtoşkolaya yazılmışdım. Özümü tərifləmək üçün demirəm bunu. Sumqayıtda da Yezda dərsinə gedirdim Mehdi Hüseynzadə stadionunun yanındakı avtoşkolada ki, sonra yolda maşın sürəndə söyməsinlər məni. Yəni sən cəmiyyətə lazımsan. Birdən-birə dağ gözündə tutsun ki, mən hökmən bu cəmiyyətə dağ verməliyəm, dağ yaratmalıyam. Əlbəttə ki, o dağı psixoloji təsvir eləmək beynində səni yoracaq. Sən balaca, kiçik bir təpəcik də, liş bu yolundan, tək yolundan çıxma, tək həvəsdən düşmə. Əslində, bu videonu çəkməkdə məqsədim o deyildi. Elə insanlar var ki, çimodanlı nastroyeni deməzdim ona. Yəni, bir də görsən, raznoobrazlı bunun əhval-ruhiyyəsi olur, davranış qaydası olur. Bir də görsən, güldü çiçək danışır, bir də görsən, qapılır özünə. O vaxtı sən sirk ustası və yaxud da ki, sirkdə təlxəy deyilsən ki, hökmən onun eynin açmaq, o Polad Bülbüloğlu demişkən, mən çox danışıram ki, gəlim sənin xoşuna. Hələ o da cəmiyyətə uyğun gəlməyən, indiki reallığa uyğun gəlməyən mahnı sözlərindən biri. Görürsən, bu sakitlik istəyir, özünə qapılıb, çox danışıb, xoşuna gəlmək nədir? Yəni ki, əgər bu adam özünə qapılıbsa, hökmən o qapını açmağa çalışmayın. Bu qədər.